Belə bizi orada öldürsələr də, tutsalar da, gülləsələr də biz o yolu kəsəcəyik, yol açılmayacaq. Cənab prezidentimiz özü gəlsin, bu icra hakimiyyətinə bir göstəriş versin ki, bizim qazımızı bərpa eləsin. İmişli rayonundan müraciət edən şikayətçi bildirir ki, burada 4 kəndə qaz verilmədiyindən insanlar acınacaqlı vəziyyətdə yaşayır. O qeyd edir ki, soyuq olduğundan uşaqlar vaxtı-vaxtında məktəbə gedə bilmir. Bir şey nəzərinizə çatdırım ki, İmişli rayonu Xəlfəli kəndi çox acınacaqlı bir vəziyyətdə yaşayır. Burada bir neçə ay bundan öncə, demək, Sovetik Xəlfəli gedir, amma üç kənd yaşayır var orada. Adlarını da çəkəcəm bu saat. Bir Kürmamıtlı, Xəlfəli, Hacar Muradlı, eyni qonşu kənd Qulbəyli olaraq bir yerdə, dörd kəndə bir dəqiqə qaz çəkilməyib, çox acınacaqlı vəziyyətdədir. Bunların evdə yaşlıları var, xəstələri var, bu cavanları xəstədir, qocaları xəstədir, məktəb uşaqları məktəbə gedə bilmir, orada nətər deyim, isinməyə bir yerləri də elə də yoxdur. Yəni, burada körpə uşaqlar da var ki, məktəbləri uzaq olan uşaqlar da var ki, məktəbə gedə bilmir. Soyuqdandır, otura bilmirlər, çox acınacaqlı bir vəziyyətdə yaşayırlar. Həmin o dörd kəndin dördündə də bir dəqiqə bunun şəhid ailəsi də var, Qarabağ veteranı da var, müharibə əhlisi də var. Ondan sonra digər başqa bir, nətər deyim, yaşayış tərzləri çox bərbad günündədir. Şikayətçi əlavə edir ki, kənd sakinləri Hacıqabul Bəhramtəpə yolunu kəsərək öz etirazlarını bildirsələr də, İmişli rayonu icra başçısı bir neçə kənd nümayəndəsi gələrək polislər vasitəsilə vətəndaşlara müqavimət göstəriblər. Mən sizə deyim ki, Hacıqabul Bəhramtəpə yolunun üstündə bir neçə ay bundan qabaq həmin yolu sakinlər kəsmişdi, bağlanmışdı, o yol bağlanmışdı. Və İmişli rayonu icra hakimiyyətinin başçısı William Hacıyev və nümayəndələri və kənd nümayəndələri getmişdi. Orada müqavimət göstərdilər polislər vətəndaşlara, bir neçəsinə xəsarət yetirdilər, vaxt vermişdilər bir iki aya, bunu qazı burada təmir olunacaq, o qaz da təmir olunmadı. İndi qalıblar ələksiz, qabaqdan silsiləli qış gəlir, qalıblar yazıqlar çıxılmaz vəziyyətdə. Hörmətli cənab prezidentimiz, hörmətli Mehriban xanım, hörmətli nazirlərimiz, əgərləri bu vətəndaşlara baxacaqsa, bu yaxın müddətlərə bu yazıq uşaqların məktəbə getməsi, bu qocaların, cavanların, xəstələri nəzərə alaraq o kətlərin heç olmaya, qazların heç olmaya, nətər deyim, bərpa olunsun. Çox xahiş edirəm. Əgər mümkünsə, istəyərsinizsə, mən onu həmin vətəndaşların, həmin o Sovetik kəndində yaşayanların, üç kəndin üçünü də və həmçinin dördüncü onun qonşu kəndi olan Qulbəyli kəndi, Hacar Muradlı, Kürmahamudlı, Xəlfəli. Bunları vətəndaşların istəyirsiniz çəkib sizə də yollandıra bilərəm. Bir neçə gün bundan qabaq mənə müraciət elədilər ki, bəs biz başlayacaq, eyni vəziyyətdə yolu kəsəcəyik. Belə bizi orada öldürsələr də, tutsalar da, gülləsələr də, biz o yolu kəsəcəyik, yol açılmayacaq. Cənab prezidentimiz özü gəlsin, bu icra hakimiyyətinə bir göstəriş versin ki, bizim qazımızı bərpa eləsin. Vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənir. O, kəndin qaz probleminin yaxın zamanda həll olunmasını xahiş edir. Yəni, çox xahiş edirik. Bu vətəndaşlar ayılsa, bu kəndin vətəndaşları ayılsa, yolu kəsilsə, çox bədbəxt hadisələr baş verəcək. Ona görə də baxmayaraq, üzümü tutub sizə deyirəm ki, bu hadisəni bu yaxın günlərə qoymayın yaşana, bu vətəndaşlara yazığız gəlsin, körpə uşaqları məktəbə gedə bilmir, onlara yazığız gəlsin, elmlə kəsilirlər, gedə bilmirlər, yağışı var, qarı var, soyuğu var, küləy var. Yəni, xahiş edirəm ki, İmişli rayonun həmin adını çəkdiyim kəndə qazın tezliklə bərpa olunmasını vətəndaşların adacaq, qocaların adayacaq, şəhidlərin adayacaq, şəhid ailələrin adayacaq, Qarabağ veteranlarının adayacaq, xəstələrin adayacaq, məktəb uşaqların adayacaq, müəllimələrin adayacaq, müəllimənin adayacaq və sizdən çox xahiş edirəm, onların adayacaq, xahiş edirik ki, həmin kətlərə, adını çəkdiyim kətlərin qazların bərpa eləməsində köməklik göstərəsiniz.